Ucarda mikroavtobusla yük avtomobili toqquşub, 5 nəfər həlak olub. Hadisə gecə saatlarında Bakı-Qazax magistral yolunun Ucar rayonunun Müsüslü kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Zaqatala rayon sakini 1970-ci il təvəllüdlü Nazim Axundovun idarə etdiyi Mercedes markalı mikroavtobusla Gədəbəy rayon sakini 1984-cü il təvəllüdlü Sərxan Abdullayevin idarə etdiyi Şagman markalı yük avtomobili toqquşub. Nəticədə sürücü Axundov və sərnişinləri olan Zaqatala rayon sakinləri 1985-ci il təvəllüdlü Eyvaz İbrahimov, 2004-cü il təvəllüdlü Yusif Yusubov, hələlik şəxsiyyəti məlum olmayan 50-52 və 25-30 yaşlı qadınlar həyatını itiriblər. Xaçmaz rayon sakini 2002-ci il təvəllüdlü Rəcəb Raminoğlu Mustafayev və Hürə adlı xanım aldıqları xəsarətlərlə Ucar Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Ürünün vəziyyəti daha ağır olduğundan o Göyçay rayon mərkəzi xəstəxanasına göndərilib. Faktla bağlı Baş Dövlət Yol Polisinin İstintaq və Tədqiqat Şöbəsində araşdırma aparılır.